Son günlər dövlət sərhəddində gedən döyüşlər əməliyyatlarla bağlı bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən qeyri-rəsmi foto və video materialların paylaşılması Müdafiə Nazirliyinin rəhbərliyini ciddi narahatlığına səbəb olub. Qeyd olunur ki, Azərbaycan ordusunun komandanlığı tərəfindən həyata keçirilən tədbirlər nəticəsində məxfiliç rejiminin çobud şəkildə pozaraq bu kimi paylaşımlar edən bir qrup hərbiçi qulluqçu müəyyən edilib. Bildirilir ki, həmin hərbi qulluqçuların ordu sıralarından təxliyə edilməsi barədə qərar qəbul olunub. Onların törətdiyi əməllərə hüquq qiymət verilməsi üçün toplanan materiallar hüquq mühafizə orqanlarına göndərilib.